Sokar və Azərsuya xüsusi geyim hazırlayan Alyans Tekstil şirkəti kimindir? Məlumdur ki, çox uzaq keçmiş olmaya Sovet dövründə müxtəlif sferaların işçiləri üçün çox ucuz qiymətə, amma keyfiyyətli xüsusi geyimlər hazırlayırdılar. Bu gün də ölkəmizdə müxtəlif qurumlar üçün xüsusi geyimlər hazırlanır ancaq təəssüf ki, baha və keyfiyyətsiz. Əslində həmin xüsusi geyimlərin real dəyəri ilə də baha deyil. Çoxu da ucuz Çin geyimlərinə əl gəsirib, ki, milli xüsusi geyim kimi sənədləşdirirlər. Təsəvvür edirsiniz, malın real dəyərindən 5-10 dəfə baha qiymətə sənədləşdirib, dövlətin milyonlarını mənimsəyirlər. Qısa bir araşdırma zamanı bəlli olur ki, Socar və Azersunun işçiləri üçün spes adejdalar hazırlayan Alyans Tekstil MMC tikiş fabrikində də eyni maxinasiyalar baş verir. Görəsən Socarın prezidenti Rövnəq Abdullayevlə Azersunun rəhbəri Qorxmaz Hüseynovun şərikli biznesini kim idarə edir? Bəlli olur ki, Socarın kəşfiyyat qeofizika idarəsinin rəis mabini Fai Hüseynov Azersu açığ səmdar cəmiyyətinin sədri Qorxmaz Hüseynovun qardaşıdır və Alyans tekstil tikiş fabrikini də Fai Hüseynov işlədir. Bu tikiş fabrikində baş verən qanunsuzluqlar, makhinasiyalar, qiymətlərin şişirdilməsi və s. kimi hallar görəsən dövlət orqanlarını niyə maraqlandırmır? Ağ səhbət milyonlardan gedir cənablar. Neçə milyonlar vergidən yayındırılır. Bizim bir media olaraq işimiz yazmaqdır. İstintaq aparmaq isə bizim səlahiyyətimiz və imkanımız xaricindədir. Ağhavatının duman bağı məsələsi olmasın. Dövlətin milyonları güyə sovrulandan sonra kimin səbs olunmasının nə əhmiyəti var? Qeyd edək ki, məlumatı gündəlik bakikomp saytının araşdırma qrupu paylaşıb.